Müəllim həyat yoldaşı tərəfindən öldürüldü. Bakının Suraxanı rayonu ərazisində baş verən qətl hadisəsi ilə bağlı cinayət işi başlanıb. Martın 20-sində paytaxtın Suraxanı rayonu ərazisində 1990-cı il təvəllüdlü Pərvanə Abbasovanın almış olduğu xəsarətlərdən ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Suraxanı rayon prokurorluğundan bildirilib ki, ilkin araşdırmalarla 1983-cü il təvəllüdlü Vasif Abbasovun Pərvanə Abbasovanı qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Qətl hadisəsi qarşısında dayandığımız bu evdə baş verib. Hövsan qəsəbəsi Bağça küçəsində 36 yaşlı müəllimə Pərvanə Abbasovanın həyat yoldaşı tərəfindən ötən gün axşam saatlarında qətlə yetirildiyi iddia olunur. Mərhumun 2 övladı olub. Qonşulardan öyrəndik ki, Pərvanə Abbasova ailəsi ilə birgə yaşadığı ünvana 8 il əvvəl köçüb. Ailə əslən Bərdədən olub. Yəni qonşuluqda da yaxşı qonşu olublar. Görmüsünüz, müəllimə olub 118 Əla, özü ki, əla müəllimə olub. Oğlan da yaxşı oğlandı. Nə işlə məşğul idi yoldaşı? Onun sıvan şişdi. Yaxşı bir ailə olubdular. Uşaqlar həmişə də burada oynayırdılar, gördüm həmişə. Normal imkanlar da var idi, yəni nəsə eləsən bir problem çıxarsa bir şey də yox idi ortada. Faktla bağlı Suraxanı rayon prokurorluğunda Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Vasif Abbasov iş üzrə şübhəli şəxs qismində tutulub. İbtidai istintaq davam edir. Sevinç Vaqif qızı, Əli Ələkbərov, Xəzər xəbər.